Əkin sahələrinə 5 ay, kəndin özünə isə 7 aya yaxındır ki, su gəlmir. Saatlı rayon Orta Muğan kəndi mart ayından bu yana susuzdur. Kənd sakinləri deyir ki, aylardır onlar su üzünə həsrət qalıblar. 600-dən çox şəxsi təsərrüfatın olduğu kənddə artıq məişətdə istifadə edilməyə belə su tapılmır. Mart ayından bəri bizim kənddə su yoxdur. Susuzluqdan çox əziyyət çəkirik. Təmizliyə çıxa bilmirik, əkinimizi suara bilmirik, kənd yerindədir, malihəyə heç bir iş görə bilmirik. Bir qarış bizim su kanallarında istifadəyə yararlı su yoxdur. Kəndin girəcəyi ki var, orada Çənlibelin yanından Qaragöz kanalı deyirik. Oradan bir kanal gəlir, haradasa Qaratəpə cəmatı istifadə edir, onlardan da su azmaz keçirdi, biz bu illəri o ilə vermədilər. Sakinlər qeyd edir ki, əvvəllər heç olmasa ayda 1-2 dəfə bu kəndi təmin edən kanala su gəlirdi. İndi bu vəziyyətə görə kəndlilər mövsümü əkinlərini dapıra bilmirlər. Bununla yanaşı, kənddəki bir çox yeraltı sular da quruyub. May ayından bəri biz su görmürük. Cəmat hamısı yerdən çıxan kaçalka suyundan istifadə edir. Daha bizdə zat yoxdur. Bu yerdən çıxan su durğun sudur. Xəstəlik gətirir bu. Hal-hazırda bu saat həyətlərdə yerlər var ki, hamısı ağaclar yanıb. Bu saat arpa əkini var, yonca əkini var. Heç birini biz iləyə bilmirik. Taxıl əkinidir, göyərtə əkinidir, ondan sonra nə bilim yonca əkinidir, qarğıda əkini, hamı dayanıb oturub durub. Şumun aparıblar, arat eləməyə su yoxdur ki, insanlar toxumun əksinlər ki, öz ərzaqlarını təmin eləmək üçün bir bolluq yaratsınlar. Və əziyyətimiz yeganə olaraq qardaşım bundandır. Məsələ ilə bağlı Saatlı Suvarma Sistemləri İdarəsinin müdiri Tahir Rızayev deyir ki, Orta Muğan kəndinə digər 14 kənddən keçəndən sonra su çatır. Araz çayının su mənbəyində suyun azalması isə həmin kəndə su verilməsində çətinlik yaradıb. 44 kilometr uzunluğunda kanalın axırında yerləşdiyinə görə həmin Orta Muğana qədər 14 kənddən bu sular keçdiyinə görə, kənd ərazisindən keçdiyinə görə müəyyən çətinliklər olur, amma əsas çətinlik odur ki, Araz çayında suyun qıtlığı ilə əlaqədərdir. Biz çalışırıq, kanallarımızı vaxtı-vaxtında təmizləyirik, tədbirlərimizi görürük ki, onları suyuna təmin eləyək. Tahir Rızayev bildirib ki, bu problemləri aradan qaldırmaq üçün layihə hazırlanır. Kür çayından Saatlı rayonuna nasoslar vasitəsilə su ötürüləcək. Gələn ilin ortasından işlərə başlanacaq.